Salam, hər vaxtınız xeyir olsun Azneft TV izləyiciləri. Neftçi Media verilişi ilə qarşınızdayıq. Çox şey demək olar əslində. Yəni 04-dən danışmalı olsaq, yəni 04-ü e, bura gətirən səbəblər var. Yəni bir səbəb deyil. E, Regionkom fərqə qədər e, məsuliyyəti üstünə götürüb onu biabırçılıq, xəjalət adlandırsa da, e, həmkarımın verdiyi sualları süni örtüyə əminli qabartsa da, ə, yəni burada məqamlar çoxdur, amillər çoxdur. Yəni heç də 04 o dünən Rege Comfort-da accident dedi, qəza dedi. Yəni heç də qəza deyildi. Artıq yəni çempionatın əvvəlindən görünür ki, yəni Neftçi nə vaxtsa yəni get-getə, get-getə tədricən gəlir o bu ya doğru yuvarlanır. Düzdür, hələ ki tam o qoyunun içində deyil. Kubokun final qarşılaşması var. O kubokun kuboku götürməsi artıq bu qoyu demək olacaq. Əsas nəqiblər Neftçi və Qaraqabğla oyunda 7 oyunda Neftçi bir dəfə də olsun qələbə qazana bilməyib, açıq danışaq. Kubokun yarım finalında Turantozlu oyunları xatırlayırıq. Hətta 4də 1də Zirəsəhəddi necə keçildi, onu da xatırlayırıq. Səfərdə udduzdu burda güc məla ilə keçdi, azarkeşdən ürəyin ağzına gətirə-gətirə. Turantovuzla eyni ssenari baş verdi. Yenə səfərdə məğlubiyyət, yenə burda, yəni 90+90 üstə 4 və 90+8-də vuraxlanq ola. Yəni bütün bunlar artıq göstərir ki, bu gün Neftçidə o neftçi gözlədiyimiz, yəni o əzəmət, o ad sadəcə quru adı qalıb bu günkü vəziyyət. Yəni demirəm ki, sabah necə olacaq, amma bugünkü vəziyyətdə mənə görə, mənim üçün ə şəxsən Turantovuzun qələbə qazanacağını mən açıq gözləyirdim. Açıq gözləyirdim. Həm Azarkəş amili, həm Turantovuzun oyuna qisas ə, qisas ə, məqsədi ilə çıxması, burada da Turantovuz göstərirdi ki, yəni seçdiyi taktikanı deyək, ortaya qoya bilirdi. Müdafiə olunmaq, hesabı qorumaq. Yəni ona görə 1-0, 2-0, 3-0, 4-0 şəxsən mənə görə fərqi yoxdur. Hı -hı. Həmçinin Azarkəşlər qarşısında, yəni adam Qaraqabğla oyuna, Qaraqabağa uduzur. E, tutaq ki, bir başqa səbəb göstərir. Üstündən bir həftə keçir. Dilir. Futbolçular oyuna köklənə bilmir. E, birincisi, futbolçunu e, oyuna, çempionatə kökləməli adam nə mənəm, nə sizsiz, siz, nə tutaq ki, <laughs> İsmailəm. Yəni komandanı oyuna kökləməli olan adam Rejekampdır. Rejekamp özü oyuna köklənməlidir. Əgər o bilirsə ki, e, 0 4 Məhəbbət 2-4 hesablı məğlubiyyətlər. Bunun işinin, bu adamın işinin sonlu yaxınlaşdırır. Neftçi haqqında mənfi fikirlər formalaşdırır insanlarda. Bu bunu qarşısına almalıdır insan. Yəni gəlmisənsə, sən burada pul qazanırsansasə, sən burada çörək yeyirsənsə, məşcli bacarığı ortaya qoyub imkan verməməlisən o xaos yaransın komandada. Necə bir komanda çempionatə hazırlaşa bilmir? Biz kuboku götürməyi düşünürük. Həmin sünnə örtükdə Qaraqabğda oynayıb, həmin sünnə örtükdə sabah da oynayıb. Bəhərləki komanda toquzdan qələbələrlə, qələbə yox, qələbələrlə dönüb. Yəni söhbət üç hegemon klubdan gedir. Qarabağ, Sabah, Neftçi. Bu komandalar, bu komandalardan ikisi gedib süynü örtüdə qələbə qazanıb gəlirsə, Neftçi qazanamırsa, deməli burada süynü örtüyü amili sadəcə bəhanədir. Deməli, KAF yaxşı olar ki, bəhanəni başqa şeydə axtarsın. Süynü örtüyü amili oyuna köklənə bilmirlər. Biz kuboku düşünürük. İnşallah gözləyək kubukun finalını. Görə, onda nə deyəcək? Avro Kuboklara zaten gətirəcəyi 3-5 futbolçu bir aya istədiyi formaya salabilməyəcək. İstədiyini tam 30 dəqiqə bilməyəcək futbolçunun ağlına, beyninə, oyun performansına deyə. Yenə orada vaxt qazanmağa qarışır. Neftçinin heyəti bu gün kifayət qədər normal heyəti var. Bu Neftçinin Qaraqabğ demirəm, olsun. Qaraqabğ çox güclüdür, amma bu Neftçi heç də sabahdan geri qalmalı deyil. Hı -hı. Nə, tutaq ki, LeBron Bu gün azərkəşlər, bu gün futbolçu, jurnalistlər e, Lebonun dia cınaqda elədiklərindən danışır. Fintləri, sürətli reytləri, vurduğu qollar filan. Saldanyası olsun. Azərbaycanda sayılıb seçilən müdafiəçilərdən biri ilə söhbət edirəm. Dir qardaş. Saxlamaq mümkün deyil. Tankdır, tank əzir keçir. Yəni bunu mənə Azərbaycan millisində oynamış, Azərbaycanlı bir az, bir futbolçu deyir ki, yəni e, bu belədir. E, tutaq ki, Mezakolli qayıdıb formatdad. Sənin Emin Mahmudovun var, sənin Edis Rafilovun var, sənin Rusiya Premyer Liqasından gəlmiş Azər Əliyevin var. Hə, o başqa məsələ ki, Salomon Kvirkvelia kimi, Höcə Tək verdi kimi, ə, tutaq ki, ə, və yaxud digər olsun, 2-3 nəfərin də yadıma ad, yadıma düşən ikisidir. Bu ikisinin Neftçidə nə işi var? Həm onu azərkeşlər də deyir, biz özümüz də görürük, yəni futbolçular Neftçinin adına yaraşandır. Transferlərdə yanlışlıq var. Həmin yanlışlıq Qarağaqda da olur, sabahda da olur həmin yanlışlıq. Yəni ə, amma heç bir halda, heç bir halda Neftçi belə uduzmamalı, Neftçi 3-cü pillə ilə barışmalı. Neftçi oturub Turanto zirəni, Turanto oğzu keçib görəy kuboqda nə edəri? İnşallah kuboq bizim olacaq deyə rəqib də Qəbələ, nə sabahda, nə Neftçi onu düşünməməlidir. Neftçi artıq indi bu günün özündə 2-ci pillədəki yerini təmin etməli idi bu heyətlə. Bu büdcəylə demirəm. Bilirəm büdcədən xəbərim var. Əslində mövsümün ə, əvvəlində yeri gəlmişdən onu da bildirim ki, obyektivliyi qoruyaq. Mövsümün əvvəlində mən Neftçinin büdcəsini tam fərqli bilirdim. Amma sonra araşdırma apardım. 3-4 futbolçunun maaşını öyrəndim. Həqiqətən də, yəni düşündüyümüzdən aşağı məbləğə oynayırlar. Biz, yəni Azarkeş bu məğlubiyyətlər sıralandıqca Hı -hı. həmin o azarkeşlə demirəm, amma qismən təsir edəcək. Çünki azarkeş artıq bezir məğlubiyyət. Azarkeş məsələn Toronto-ya məğlub olan komandanı istəmir ə Qarabağdan yenə yəni, 4 top buraxan komandanı istəmir. Hı. Sabah Şamaxı gəlir. Müsəllmanın sabahıdır. Yəni növbəti turda Səvirməmizə Şamaxı ilə, ilə oynuyur da Neftçi. Şamaxının vəziyyəti məlumdur. Şamaxı hələ premyer liqada qalmaq üçün mübarizə aparır. Heyət də məlumdur. Şamaxıdakı oyunu da unutmayaq. Neftçi Neftçini ilk hissədə meydanda yox etmişdilər. İkinci hissədə yəni onsuz həmkarlara dedim ki, Neftçi gəlib təcrübəsi hesabına bir gol vurub oyuna aparacaq. Gəldi, elə Saldan ya çıxdı səhnəyə, oyuna apardı. Səbəb, yəni növbəti turda Şamaxı eyni ssenarini burada yaşatacaq Neftçiyə. Gəlir, ə, Şamaxı çempionatda qalmaq hı, üçün mübarizə hə, aparır. Hə. Komanda artıq yersizdir, komanda artıq motivasiyası olub sona qoftlardadır çempionatda. Yəni hər xal bu dəqiqə qızıldı. Neftçidə isə nə var? Neftçidə o var ki, vağibdən Şamaxı yolduzarıq, cav adam içinəcə çıxarırıq. İki oyunu ard-arda 4-4, indi gəlib Şamaxıdan da heçə heç, çəkitsək, nənəsə E, yəni onun da e, fəsadı ağır ola bilər. Yəni bu motivasiyadan çıxacaqlar futbolçular oynayacaq. Neftçi özündə nəticələri təbii ki, Şamaxı futbolçularına hardasa motivasiya olacaq ki, tutulmayan, ki. yəni, Turantovs kimi komanda hazır deyil, yoxdur. Yəni belə əgər məğlub ediblərsə, yəni Neftçi yəni, əgər bu cür hesabına məğlub e, olubsa, biz niyə məğlub etməyək? Yəni biz Turantovun məğlub etmə. Turantovun bəli, təbii ki və həmin çinində e, onların motivasiyası sizin dediyiniz kimi daha çoxdur. Yəni bu e, düşünürəm ki, ümumiyyətlə Azərbaycan çempionatında bu bəlkə də əvvəldən Bukerov qapı dilməlidir. Sonuncu pilləni tutan komandanın elitanı tərk etməsi. Çünki görürük ki, yarış ədəbəlinin son sıralarına gəriləşan komandalarda necə rəqabət var və son turullarda həmin komandalarla keçən oyunlar daha maraqlı ə, oyun olur. Buna görə də ə, bəlkə elə çoxları ə, bilmirəm, mən belə düşünürəm ki, məşəməxə ilə oyun öncəsi Şamaxı komandasının qələbə qazanacağını düşünənlər daha çox olacaq. Daha çox ə, media tərəfindən də belə düşünürəm ki, gözləyəcəklər Şamaxının yaxşı nəticə əldə etməsini, sırf komanda, yəni çempionatda qalmaq üçün daha aqressiv oynayacaqlar, daha çox ehtiyacları var. Nəftçiyə nisbətdə qələbəyə. Müsəlmənin sözü var, ya o yanlıq, ya bu yanlıq. Mənə görə bu oyunda məsələn o yanlıqdır. Hə, ya o yandı, ya bu yan. Yəni ya, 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 ya Neftçi udacaq, ya Şamaxı udacaq. Orda mm -hmm. mən heçəsə -heç görmürəm, sırf öz proqnozumu deməli olsam, heçəsə -heç görmürəm orda. Çünki hər ikisinə qələbə lazımdır. Biri mm -hmm. vəziyyətdən çıxmağa çalışır, biri premyer liqada qalmağa çalışır. E Mən elə gəlir ki, yəni Neftçi təcrübəsi hesabına udacaq axşam baxanaq. Mən elə gəlir, sırf sırf yəni o klass futbolçu klassı deyilir, komanda klassı deyilir. O, o həmin o təcrübənin hesabına, həmin o adınınmı deyim, nüfuzunun, o Hı -hı. meydanın ağası olmağının hesabına mən elə gəlir ki, Neftçi udacaq oyuna. Rejkan həmin oyuna yəni aparıcı qüvvələrin hamısını buraxsın. Aha. Nə ola bilər? Notonusdan düşməməyə görə bir həftəlik cyclical az deyil. Hı -hı. Yəni bir həftə ərzində oyunçunu, futbolçunu bərpa eləmək olur, amma Allah eləməmiş, Allah eləməsin zədə məsələsi var. Onsuz da Neftçi dünən regekan fəci də dedi ki, zədələrdən əziyyət çəkirik. Həmin oyunda da ola bilsin ki, sabahdır prinsipel o indi hər nə qədər medalların taleyi artıq həllini tapsa da, yəni ortada prinsipiallıq var. Yəni Murad Musayev özünü Azərbaycan cəmiyyətinə, özünü neftçiyə, hər bir baş məşçi güclü komandalar qarşı, prestijli komandalar qarşı daha yaxşı düşünən komandanı məncə Murad Musayev bu oyunda da qələbə üçün çıxacaq. Çünki itirəcək bir şey yoxdur. O zədələnsə də futbolçusu bir ay, ay yarım vaxtı var Konfrans Liqasına. Amma Neftçidə vəziyyət biraz o baxımdan fərqli olacaq. Həm yorğunluğu aradan qaldırmaq o 5-6 günün içində. Yəni normal vaxtdır 5-6 gün. Artıq bizə nəzər alsak ki, 4 gündən bir oynayırlar. Normal vaxtdır, amma istər-istəməz həmin o kubokun finalından danışırıqsa futbolçunun bir həftə 10 günlü üç qlas almaq lazımdır. Yəni o həmin məşq prosesi dincəlmək və falan olsa oyunu qutar. Bir gün istirahət, bir gün tutaq ki, massaj, vanna, sauna, 3 gün 3 məşq, biraz ağır olar. Nəticəni deyə bilmərəm, amma mənim elə gəlir ki, o da kifayət qədər maraqlı oyun olacaq və ə, prinsipial mm -hmm. oyun olacaq. Hətta mən bunu 2 ay qabaq yazı yazmışdım ki, Rejkank neftçinin gənclərini belə bucır məhv edir. Mm -hmm. Niyə? Rejkank neftçinin əvəzedici komandasından 4-5 futbolçunu daim, mütəmadi olaraq əsas komandaya cəlb edir. Adları çəkməyə razıdır. Mm -hmm. Ərzaq qapçı, Rüfət, Vüsal var orada. Ağadadaş Qomar 5-6 futbolçu var ki, bu futbolçular mütəmadi əsas komanda ilə məşq edirlər və bu futbolçular əsas komandaya cəlb olunduğu üçün e, Neftçi 2-ci diviziyonda oynamaq şansını qaçırdılar. Baxın, həmin futbolçular həm burdan itirir, həm ordan itirir. Həm əsas komandada oynaya bilmirlər, həm əvəzedici komandaya yerinə kömək eləyə bilirlər, nə oyun praktikası qazanırlar. Nəticədə nə olur? Bu uşaqları Regekaf gözümüzün önündə sanki ayaqlarını tutur, sindirir, kəst edir bu uşaqları. Oyun praktikası verməməklə. Yəni bir göz görə görə, göz görük Azərbaycan gənclərini məhv eləyir. Bu uşaqlar tutaq ki, bu uşaqlar çempionatda sən 2-0 udduğun, 3-1 hesabı ilə hesabda öndə olduğun oyunda çıxıb oynamayacaqlarsa, ağada daşı buraxdı, çıxdı, gol vurdu. Vüsalı buraxmışdı, çıxıb gol vurmuşdu. Ə, tutaq ki digər futbolçu Rüfətə kim kimi buraxıbsa gənclərdən Fərid Üsülü bu nəsəs heyət üzvüdür, İsmail Rəfqarlı gücü çatana qədər də olsa doğruldublar həmin gənc oyunçular. Yəni elə Neftçidə elə futbolçular yetişmir ki, yəni baxıb desən Ramin Nəsirli, Ramin Nəsirli ən yaxşı gənclərdən biridir istedaddan, diviziyonda hamı ondan daşı. Bu gün gör Latviyada Daугаv Pils oynayır. Amma Rejkanfonu götürüb 2 dəqiqə, 3 dəqiqə oynatmur. Yəni hamı Neftçinin gənclərindən danışır. Valla mən özüm eşitmişəm ki, Neftçi gənclərini icarəyə vermir. Bir neçə futbolçunu isteyiblər qışda, icarəyə vermir. Ona görə ki, baş məşqçi deyir, mən mənə lazımdır. Gəncləri inkişaf elətdirməliyəm. Bu mövsüm kimi çıxartdı, kimi şans verdi, kimi mütəmadi oynatdı. Fərid Üsürlüz zaten keçən mövsümdən var idi. Bir də məcburiyyətdən oynadır də məcburiyyətdən oynadır. Ataca bir zədədən qayıtdı. Eddie Srafilov arxaya çəkilmişdi. Yəni onlar olanda Eddie, Ata M-in olanda onsuz da Fərid oturur. Ehtiyat oyunçular skamyasında şans gözləyir. Birinci dəfə də Ömər. Gömər. Ha. Ömər, hə. Ömər Qurbanov ha. Baxırsınız ki, yəni oynatmalı olduğu uşaqlardı. Bu uşaqlar oynamalıdılar. Bu uşaqlar indi oynamalıdılar. Bu uşaqları, bu uşaqları motivasiya verib göstərmək lazımdı. Bax, Turanın heyətində Vüsal Məsciyev çıxır. Sadiq Şəfiyev çıxır 16 yaşında burada Neftçi ilə 4-0-da çıxmışdı. Baxın, o futbolçular sizdən heç də artıq deyil. Regi Konf demiş elədi bunu meydanə buraxmalı. Çıxın Neftçinin emblemli gerbini onlara göstərin ki, bizim əzəmətimiz nə demək idi. Bu Neftçi klubu Neftçinin şərəyi, Neftçinin adı, Neftçinin tarixi, Neftçinin titulları nə demək idi. Amma nəzərə alın ki, heç də bütün çempionatlar Azərbaycan çempionati kimi rahat deyil. Yəni əmin ola bilər Azərbaycanda böyük futbolçu olsun, əmin Neftçidə özünü suda balıq kimi hiss eləsin, amma heç də o demək deyil ki, əmin getdiyi yerdə də belə olacaq. Əmin böyük riskə girmiş olar bunu etməklə. Çünki Azərbaycanda oynamaq Bunu bir çox futbolçular deyir ki, Azərbaycanın o nisbətən rahatdır digərlərindən. Çünki digər ölkələrdə güc futbolu oynayırlar. Atletik futbolu üstünlük verirlər. Və ya xod digər ölkələrdə M-in yanına bir dayaq yar müdafiəçisi qoyur, tutaq ki, M-in əlaya qaça bilmir. 1-2 dəfə M-in kimi texnikalı futbolçuya sərt oynayanda, burada elədir ki, M-inə qarşı sərt oynayır, M-indir, yığmanın üzvüdür. Qalxır deyir ki, eləmə. Məsələn də biraz yavaş oynayaq. O futbolçu onu başa düşür. Amma onu xaricdə eləmir. Görür kapitandır, görür təcrübəli futbolçu çalışır onu sındırmağa, vurmağa ki, oyundan ə, salsın o də, ya'ni oynaya bilməsin, istədiyini edə bilməsin. Ona görə ə, mənə elə gəlir ki, Emin bir məna ilə olaraq Neftçidə qalmalıdır. Karierasını da Neftçidə bitirməlidir. Onsuz da 31 yaş bundan sonra yəqin Emin bu səviyyədə 2 il oynayar. Yəqin ki, biz Elonu vurğulamağa çalışırdı ki, hər bir halda futbolçunun bəlkə də yaşı buna imkan versədi, 20-23 yaşında bəlkə də olsaydı, karyerasının böyük bir hissəsi hələ önündədir deyək ki, yəni gedib Avropada deyək. təbii ki, biz də istəyərdik ki, Azərbaycanlı oyunçular daha çox getsinlər, xarici də yaxşı çempionatla, yüksək səviyyəli çempionatlarda oynasınlar. Çempionatın həm səviyyəsi baxımından, həm də yəni, niyə də olmasın ki, bizim futbolçularımız daha çox təmsil olunmasın. Məli. Amma Emin kimi, e, yəni Eminin yaşını elə bir mən ona görə bilirdim ki, həm Eminin yaşına nəzər alaraq, həm Neftçidə həm etdikləri ə qalsa burda karyerasına davam etsə, maksimum yəqin ki, bir neçə il oynayacaq. Ne, həm özü üçün, həm klub üçün məncə daha doğru ə, addım olar. 50-57 şanslar Aha. kubokun final oyunudur. Neftçinin indiki vəziyyətinə nəzər alsa və Qəbələnin mövcud durumu hal-hazırda biri yüksəlişdədir. Qəbələ bu gün rəqib tanımır, yüksəlişdədir. Hmm. Neftçi isə sıpat yaşayır, eniş yaşayır. Məna görə bu gün şanslar bərabərdir. Ola bilər büdcədə fərq var filan, amma situasiya olaraq ikisi bərabərdir. Baxın, Nə olacaq? Əgər ə, Qəbələ çempionatın sonuna kimi 4-cü yeri tutsa, Avro kuboklara vəsiyyəni təmin etsə və Neftçi ilə oyuna rahat çıxsa, şəxsən mənim fikrimdə Qəbələ oyunu aparacaq, udacaq Qəbələ oyunu. Niyə? Çünki Qəbələ artıq 4-cü yeri tutub, Qəbələnin üzərində heç bir təzyiq yoxdur. Qəbələ o oyuna çıxır, ə, titul qazanaq, əlavə mükafatımız da olsun, həmin o düşüncə ilə çıxacaq. Neftçinin futbolçuları meydana çıxacaq ki bu oyunu udursaq bu ölümə bərabərdir bizim üçün. Baş məşçi qarışıq, komanda yəqin ki çox yuman ki, yəqin yox, çox yuman ki, yəni klub rəhbərliyi, sponsorlar bu komandanı bucur saxlamayacaq. Hı -hı. Qlobal dəyişikliklər olacaq komandada. Ona görə fikirləşirəm Qəbələ 4-cü yerə götürsə, finala çıxsa oyunu Qəbələ aparacaq. Hı -hı. Yox Qəbələdə bura, ə, yəni Kubokə köklənsə Konfrans Liqasına sıç düşünsə, ikisində də həmin o gərginlik, həyecan olsa, mənə görə təcrübə hesabına Neftçi aparacaq. Hissə də eyni psixoloji vəziyyətdə olsa Neftçi aparacaq Hı -hı. oyunu.